Yeni hit paradı başladı. Məşhurların zövqü ilə təyin olunan onluqda bugün görə çərxi fələy necə dönəcək? Xoş gördük əziz tamaşaçılar. Bu dəfə həftənin hit paradını sevilən sənətçimiz, dostumuz Rəqsanə ilə birgə təqdim edəcək. Bugün Rəqsanə öz zövqünü göstərəcək. Yıllarımı verdim sana, oradan bir gün sən ver bana. Yağmurları verdim sana, damla damla göndər bana. Mənim heç kəsdən qəsd qərəzliyim adım yoxdur. Sənətdə olan hər bir sənət nümayəndəsinə hörmətim var. Rəqsanə Elnarəni 10-cu yerə atıb. Hələ bu azmış kimi ifasını da bəyənmədi. Elnarə çox yaxşı bir ifaçıdır, həqiqətən. Başqa bir janrda ifa eləyirdi. O ifada da o çox bəyənilmişdi, həddindən artıq. Birdən-birə Elnarə gəldi, oxudu məsələn, mənim həyatım sənindir, sənindir. Yəni 6-8 deyən müraciət elədi. Amma Rəqsanə sən də o janrda oxuyursan. Mən o janrla tanınmışam. Mən 6-8 ilə gəlmişəm şov biznesə. Mən birdən-birə mikrofonu götürüm, bu rüyadan oyanım, sonra götürüm, belə bir şeylər eləsəm, yəni istəyirsin, mən sualımı güləcəyim. Nə demək istəyir, Elnarədə gülməli mi alınıb? Gülməli alınmadı, amma Elnarəni mən o janrda sevmişəm. Bu mahnəyə qulaq astın, günah benim. Qulaq astım, hə, yox, xoşuma gəlmədi. Bak kalbimdə cənginə, yine kalmışım kendi kendimə, sənsin çare dərdimə, verdim ömrümü verginə. Rəqsanə Əhmədinin ifasını bəyənsə də, duet ortağı Özbəkistanın xalq artisti Mədinə Mümtazın səsini eşitmək belə istəmədi. Böyük çihir bilən insandır. Yəni, məsələn, mən görürəm də, harada görür adamın qabağına gəlir, salam, necəsiz. Bu xanımın ifası, bilirsiniz kimin ifasına bənzətdim bunu? Günelin ifasına bənzətdim. Pişik Günelin bu qızın oxumağını. Özbəkistan xalq artisti yer gəlmiş. İndi istəyir Dağıstan xalq artisti olsun, mən o bənzətdiyimi deyirəm. Səsdə biraz o cilti var da. Bir var ki, açıq oxuyursan, təmiz. Bir də var ki, mən yemim yeni. Biri gəldi, babaşa düşsən qulağıma. Sən məni sevim, səni yalansız. Demə nə deyim, səni sevirəm. Qəlbim sən üçün döyünsün yalnız. Hə, bu da Allah xoşbəxt eləsin, bizim elçin. Bu da bəy tərifi gedəcək başa düşdüm. Yəni, toyunda iştirak edə bilmədim, müəyyən səbəblərdən yox idim, amma nəmərini göndərmişəm. Öz janrına da çox gözəl ifa eləyən müğənnidir. Ay sevgilim, bu hissləri bizim kimi, bilən varmı sevgini bizim kimi, duyan varmı dadı? Rəqsanənin Mir Yusif haqqında dediyi fikirlər gündəmə damğasını vuracaq. Cavan təbəqə, kütlə istəyir onu. Biraz bizdən yaşlı təbəqədə qəbul eləməlidir. Mənim anam, mənim atam, filan kəsin atası, babası, nənəsi. İnanmıram ki, mən 45 yaşında kişi düşsün Mir Yusifin mahlarına belə-belə eləsin. Mir Yusif bu günlərin bugünün nəbzini tutub. Cavanlar, cavan publika üçün çalışır və bu axırıncı mahnındakı sözlərdə valla mən başa düşmədim. Aydınlıq yoxdur da, yəni sözlərdə. Söhbət bombadan gedirsə, içində tamam başqa şeylər var da, yəni nifrət, kədər, ağlaşma. Gəh zülmət, gəh ulduz, gəh gün gecə, gəh gündüz, gəh isti, gəh bulduz. Hər şey bomba kimi olacaq. Qonağımızın Azəri qızı Günelə də deyəcək sözü var. Həftənin 6-cısı olsun Günel. Türkiyədə Azərbaycanı təmsil eləyib, İbrahim Tatlısəs Günəli seçib Türkiyəyə aparırdısa, deməli, Günəli sənəti var. Azərbaycan mahnısına müraciət eləməyini istəyərəm, Azərbaycan musiqisinə, Türk cilvələrində yox. Geri döndün ama, yıkık aşkla bana, nə fayda olacaq, nə də sana, nə də bana. Rəqsanə rəfiqəsi xatirəni yerə göyə sığdırmayıb, tərif atəşinə tutdu. Nə qədər göynəmişəm, nə qədər sızlamışam. Ay qız, oxu da bu vanlardan təzələrini. Oxu tərzi hər kəs tərəfindən sevilə bilər və sevilir. Nə qədər sızlamışam, nə
Dördüncü pilləni isə Nadir 2000 dollara rəqsanədən satın alıb. Bu yaxınlarda bir kəlmə Nadirdən bir şey xahiş elədim. Aysun Türkiyədədir mənim qızım. Elə oldu ki, zəng vurdu ki, həftən 6-cı günü. Bəs mama mənə bugün pul lazımdır. Vay, baxdım, gördüm ki, Nadir oradadır. Dedim, Aysun oradadır. Aysuna 2000 dollar vermək lazımdır. Verə bilərsən. Dedi, o nə sözdür, baş üstə. Heç arası, deyim də, yarım saat çəkmədi. Nadir, 2000 dollara 4-cü yer. Gəlib çatdı Zülfiyə Xanbabayevaya. O sənətə bizdən qabaq gəlmiş müğənnidir. Ən azından sənətdə bizdən böyük bir insandır. Yəni, haradasa 3 il, 4 il bundan qabaq ki, oxuduğu mahnıları mən çox sevmişəm. Həmişə də qulaq asmışam maşınımda. Sən bil ki, mən səni... Gözəl mahnıydı, mənim çox xoşuma gəlirdi. Ondan sonra bir çox xatirələr var idi, bir dənə mahnı səhvizə gəlir. Amma bu mahnıya qulaq asmışam, yəni mən deyim ki, mən yenə o mahnılar kimi bu mahnıya belə bütün günü qulaq asaram, yəni doymaram, yalan deyərəm. Amma belə də ki, Zülfiyə xanım elə Zülfiyə xanımdır da, yəni və artıq o bir sənətkardır. Çarəsiz Bu sevgisiz, tək kimsəsiz Üşüdük tənhalıqdan, bax hər ikimiz Masadakı üçlüyü görüb Rəqsanə odlu alovlu açıqlamalar etdi. Bu məşhurlardan kim Rəqsanənin çətin günlərini ən çox sevinən insandır? Sənətdən çox insani keyfiyyətə qiymət verən bir insanım. Hamı o gələndə ayağa durur. Amma insani keyfiyyətdə sıfırdır. Bu üçlüyü də həmin adamlardan var? Var. Bu üçlüyü də var? Var. Biz bir-birimizlə dostluq eləməyə bacarmırıq. Biz eşidirik ki, bir nəfərin başına bir iş gəlib. Alo, salam, nə tərsən, nə var? Can, ürəyim ağrıyır, nə pis oldum, niyə belə oldu? Telefon yorə qorq ilə Allaha çox şükür elə, yaxşı olub. Simaya da vurur da bu kifərmiş, içi kifər baxı. Vurur sifətə, nə qədər belə yaxşı danışsa da, nə olsa da. O məşhurun adını gizli saxlayan Rəqsanə keçid alır 3-cü pilliyə və Brilliant Dadaşovanın müdafiəsinə qalxır. Nə mən Brilliant xanımdan çörəyim gəlmir, nə suyum gəlmir, nə də Brilliant xanım mənə toy vermir, nə də mən konsertə salmır. Brilliant xanım sənətkardır. Burada onluqda olan müğənnilərin statusunu müzakirə eləmir Rəqsanə. Bugün bu sənətçilərin oxuduğu mahnıya qiymət verir. Oxuduğu mahnı, mən bir söz deyim. Burada hamı mahnı oxuyubdur. Amma Brilliant xanımın mahnısı sevilməyə bilər, onu istəməyə bilməzlər, amma onu sənətkar oxuyubdur. Burada bu qədər müğənni mahnı oxuyubdur. Gitti mi bu mahnı? Brilliant xanımın bu mahnısı partladı və özünü öldürəcək. Bütün hər kəs qulaq asacaq, bütün günü magnitofonda, maşında, hər yerdə qulaq asılacaq. Yox, amma bu insan sənətkardır. Brilliant xanım sənətkardır deyə hər həftə onluqda Brilliant xanım qoyuruq ön pilliyə, digərləri aşağı sıralayacaqlar. Əzizim, mənim bu istəyimdir. Bu günlərim bu sıralama mənə verilibsə, mən Brilliant xanımı 9-a qoyub, dünən 3 gün 2 dənə diskdən tanınan müğənnini gətirib 2-ci pilliyə qoyanmaram. Amma deyim ki, bu günlərim bu gəlib, necə deyim, 1 milyon YouTube-da qoysan səs yığacaqdır, bunu yalan deyərəm, o olmayacaq. Müğənnilər var ki, kişi müğənnilərin əksəriyyətlə ünvanlandıram, onlar Brilliant xanımın hesabına toylardan çörək qazanırlar. Reallığı qəbul eləmək lazımdır. Düzdür, biz biraz ulduz olandan sonra keçmişimizi unuduruq. Amma yaxşısı budur ki, elə keçmişimizdə, bu günümüzdə bir şey yadda saxlayaq. Mən bu xanımın sənətini sevirəm, çünki sənətkardır. Özümlə bir yerdə səni keşf etmişəm, sənin adını ilə illər uzun. Payızı qış edib yazıb gözləmişəm 8 ildir sirrini saxlayan məşhuru o, birinci pilləyə layiq bildi. Bu günə qədər də o insanla mənim aramda elə bir sirr olubdur ki, artıq üstündən bir 8 il keçib. Aramızda olan o sirr mən eşitməmişəm, heç kimin dilindən. Mən istəyərəm birinci rəhim olsun. Olmadı. Niyə?
Mahnadıdır. Hə, mahnadı olmadındı. Dostluqda, yoldaşlıqda, insanın çətin günündə, insanın yanında olan adam rəhim-rəhimlidir. Bu adam elə bir daşdır da, fəsubur. Bu adam burada olub, burada qaldı. Bu mümkün deyil ki, sabah haradasa eşidilsin. Rəhim nə oxsa da o sevilir. Rəhim nə desə də o qəbul olunur. Gəldim, keçdim baş küçənizdən. Hay verən olmadı. Olmadı. Hay verən olmadı. Olmadı. Hay verən olmadı. Rəqsanə əməkdar artisti hit paraddan hansı səbəbə görə uzaqlaşdırdı? Başqa janrı daha yaxşı ifa edə bilər. Məsələn, bir xalq mahnısını aranjman elətdirib oxumuşdu. Tellərini yandara qız, ay qaşı gözü qara qız. Füzuli xanım yaddan çıxmış bir mahnını oxuduğu ifada, elətdirdiyi aranjmanda birdən-birə elə bir bütün hamı Füzuli xanımın minsovkasından istifadə edib, bütün məclislərdə oxuyurdular onu, hər yerdə. Mən Füzuli xanımın qabaqki mahnını, yəni mahnılarını daha çox sevirdim. Xoşuma gəlirdi. Sevirdim deyəndə deyim ki, mən onun ifası üçün ölmüşəm, yalan deyərəm. Füzuli xanımın ifa elədiyi indi bugünkü janr, mən o tərzdə daha çox Samiranı görürəm. Mən o tərzdə daha çox Sevda Ələkbərzadəni görürəm. Bu janrda çoxdur Füzuli xanımın mahnısı. Füzuli xanımın mahnılarını özü yazır və hamısı bir-birinə oxşuyur. Görmüşkən kit paradımıza təqdim etdiyi Adil Qaraca ilə oxuduğu Yaşın Nə Fərqi Var Ki adlı dueti soruşuruq. Sən demə, kişi sənətçiləri arasında bu ifaya qarşı çıxan da tapılıb. İlhamə xanımın sağlığında da mən onun mahnısına müraciət eləmişəm. Sonra elə oldu ki, İlhamə xanım bir çox sənətçilərə əsəbləşdi, mən də onların gözlə qatdı. Bugün qulağıma səs çatır da, yəni bilirəm, onun bunun mahnısını oxuyub gəlib müğənni olub çıxıblar ortalığa, orada burada danışırlar ki, mən rəqsanəyəm və mən rəqsanə olaraq öz mahnılarımla sevilmişəm. Mən türk, ərəb, gürcü, nə bilim kim, onların mahnılarını götürüb özümküləşdirməmişəm. Bir var adamın arxasınca qadın danışar, o normal bir haldır. Amma kişi durub mənim haqqımda danışanda, mənim arxamda danışan insanları mən bəyənmirəm. Niyə bir mahnı yaddan çıxıb getməlidir ki? Nəyə görə ki, bütün günü götürüb o Bağdat mahnısı bütün də adam diksinir, yoxsa da Bağdat girir. Bazarda işləyən, maşın yuyan, nə bilim, pərdə ütüləyən, Ruslan, daha mı Bağdat oxuyur? Gəlmişdi bura qədər, bir də mənə söz atmamışdın burada. Yəni, demək istəyirəm ki, abala bu Bağdadı çıxardan balla peşman olubdur, deyir, mən bilsəm heç bunu oxumazdım. Sənsiz ömrüm heçdi, sevgilim mənim, dəqiqəm saatim, ayım ilim sən, sevdalı ömrümün hədiyəsi sən. Mənə həyatım sən de, səninəm gülüm. Sevilən ifaçının hit paradda olan yadda qalan açıqlamaları.